Ben adım Kamil Özbek. Hazırda ben Data Oku Merkezi'nde web tasarlaş kursunda okuturma. Ben şu okuşa varganımla ki düşünür sana inledim. Bize her bir yönelişli üzünü mutakasısları şu sahasına karab yakışıklar ama taladı. Ve çok şey tamamen ağız terebete turunan derslerden birisi bu IT botluktu. IT hem sahaya gerek saplanadı. Çünkü bu adamlarını hem cevkada işleyenli tezleştirişe, yardım verişe, köprak mekanik sarf kılmasına yardım verir. Bu arkalı herkese suni intelekt yaratılışı mümkün. Bu her bir sahanı en kerekli, en nazik kısmı kısaplanadı azı gücünde. Aynısı Özbekistan şaraitinde IT'nin dasturçuları yetişmesi ki IT'ye bunun tarafını güçlük sebeple bu nerseye çok rahat haklı ulaşadı. Keyin bu IT'ni ben oyluma başka nerselerden sahalardan çok rahat kızıkarlı da oyluma. Ben bir yere gelişimden esas sebebi bir de siz arzularınızı emel aşırışınız mümkün. Ne o desem olaydı şimdi bunu. Eğer siz şunun arzula boladı, şunun nezereleriniz boladı, şunun bir tesiratla boladı, bu nerselerin reallık etkak olmuyordu. Eğer siz şu destullaş arkalı ya ki bir an bir tın üreyenseniz kompütür sahasında siz bu nerseni hakiki emelde görüşünüz mümkün kısaplanadı. Şu sebeple üzümlü təsiratlarını, arzularını, ya ki ne oldu sen bu? Fantaziyanda oturan hadiselerini emel açış için şu IT sahasını tənlədim. Boş vaxtımda köprak şu ictimai tarmaqla deyi, hər bir özgərişlərə, köpinçə şu IT yönelişində deyi sahalan yengiliklərə, şunları örgənişmə şüqullanama. Çünki bu nərsə haqqatdan kızılır, nərsə qısaplanadır. Məni həyat deyi en esas işe yardımdan biri bu. İlacı parça yengi nərsən örgənişləkdə volyuma. Yəni girərsən izləş gərək, bombalan xalq kuruluşu məsələlərini, ya ki xalq kuruluşu yollanı tapışa yardan bərədə boyunum ama bu yəni girərsən öyrəniş. Mən oylardım, əgər dünyanın özləşdirişini xalqlasanız, birinci növbətdə insanlar özünü özləşdirişə hərəkət kılışı gərək. Səbəbi, oylaşımcə mən köpçilik, köp kitabla da okuyan maşinərsəni, əgər adam içində nə onu oylasa, nə onu xalqlasa, haqqətdən şuna yerişi, Allah'ın özü yardan bərədə davayt adılar. Bu nərsə doğru nərsə ki, mən şunu köp sinap görəyəm mən. Əgər siz adamla da yaxşı fikir qaldırışı istəsəniz, siz şu adamlarını yaxşı edə bilirsiniz gərək. Sizin negatif fikirləriniz, siz oylayan nərsələrini üzücə cəhb qıladı, en yaman nərsələrini. Birinci növbətdə insanla pozitiv yaşayışını örgənişi gərək, yaxşı nərsələrə xərəkət qılışı gərək, yaxşı ali maqsadlarını üzərini belirək qoyuşu gərək. Məncə şu dünyanı özəltirişi üçün kətdə yardan bərədə olayım. Həyatda mənə en kətdə motivasiya bərədə onlar səbəbi muvaffəqiyyətli adamların iş yerindən motivasiya alama. Səbəbi, bunlar üzərini mehnət arkalı, ya ki bu olsam bunların köpürlük, şu qiynalışlar arkasından kətdə işlərə qol tutdular. Kaçan ki mən buranın güçlərək tədbirkarını ya haqqattan yaxşı sağ işlərə qol tutduran adamı görsəm, şunlar səbəbi mənə motivasiya bərədir.